Hal-hazırda Naxçıvan şəhərinin böyük şairi Hüseyn Cavidin ziyafətindəyik, qəbrinin yanındayıq, mərhələsindəyik. Sibirdən onun cənazəsini Azərbaycana götürürlər və biz də gəlmişik onun mərhələsini, Bakıdan gəlmişik onun qəbrini ziyafət edəməyə. Mən Hüseyn Cavidə həsr etdiyimiz şeydir, qəbrinin mərhələsindəyik. Şeir dünyasına sözün mülkünə Peyğəmbər yarattı, Xuda Cavidi, min min lənət olsun xain düşmənə, vaxtsız etdimizdən cüda Cavidi. Sözü ilə meydanda eriyər cəng, hecabə nəvaziş, əruzdə ahəng, şeirində ucalıq taqdı Teymürdən, titrətdi cəngdəki səda Cavidi. Baxdı namərdlərin gözünə dik-dik, bir az qəlbi sınıq, bir az dinci, yaxşı ki aləmdə varmış gözəllik, yumuşaqdır xoş işlə, əda cavidi. Onun müqəddəslər oldu silahi, tanıdı Rəbbini, sevdi Allahi, azadlıq carısı idi o dahi, anlamaz hər vətən, gedə cavidi. Dahilər yaşayır, ölməzdir sultan, onlar yaşadıqca yaşayır cahan, kəlməsi idirin, sözü həyəcan, qaytardı yurda, bu nida cavidi. Allahümme salli ala Muhammedillah ve Muhammed. Allahümme qıdır mü'miyyə və mü'minat. Vəl müslümin və müslümat. Əl-əhyəni minhü və ləmmat. Ərvah-ı mərhumin el-məhfuri. Siyyəm el-məhrumin məhfur. Məhrumin məlum. Bi haqqin. Fatiha və əssəlam. Allahümme salli ala Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillah. Ya Rabbi. Not the middle.